Dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizə super təmirli yeni bir mənzil təqdim edirəm. Mənzil təmirdən yeni çıxıb, təmirdən sonra mənzildə yaşayış olmayıb, xüsusi zövqlə təmir olunub. Pol parketdir, mozaika ilə bəzədilib. Xırdana şəhərində yerləşir Avpark yaşayış kompleksində. Ümumi sahəsi 62 kvadrat metrdir. Qazlı binadadır. Görürsünüz, balkonunu görürsünüz hal-hazırda. Kombidir, radiatorlardır, mətbəx mebelidir, hazır vəziyyətdədir. Sadəcə sizdən qalır əşyalarınızı yığıb yaşamaq. İki otaqdan ibarətdir. Koridor hissəsini görürsünüz. Solda yerləşir sanuzeli, bütün aksesuarları quraşdırılıb. Bu gün alıb bu gün köçüb yaşaya bilərsiniz. Sənəd Avparkın daxili müqaviləsidir. Çox etibarlı şirkətdir. Ərazisi böyükdür Avparkın. Bu hissədə mətbəx və mətbəxin də öz havalandırma pəncərəsi var. Qranit olan yerlər isti döşəmədir. İki otağa çox gözəl şəkildə düzəlib. Bu hissədə yataq otağı. Dediyim kimi radiatorlardır, kombidir, mətbəx mebeli, hamam tualet aksesuarları hər biri hazırdır. Bu gün alıb bu gün köçüb yaşaya bilərsiniz. Qiymət 93 min manatdır. Əlaqə nömrələrimiz, əgər bizi TikTokdan izləyirsinizsə, əlaqə nömrələrimiz səhifədədir. Videonun üzərində nömrə yaza bilmirik. Səhifəmizə keçid eləyib nömrəmizi götürüb zəng eləyə bilərsiniz. Sizin də satışda eviniz varsa, satışına köməklik göstərərik. Sağ olun.